Salam, məntiqdən 12 suallıq testlərin, şəkillərdən olan şəkillər mövzusuna olan testlərin izahına başlayırıq. Diqqətlə baxırsınız, 12 sual olsa da arada bəzi hissələri qarışıq gələ biləcək sual tipləri də mövcuddur. Vaxt itirmirik, elə birinci sualdan başlayırıq. Deməli, birinci sualda görürük ki, sol tərəfdə bu şəkildən belə bir şəkil alınıb. Biz də eyni qaydaları tətbiq edərək buradan alınacaq nəticəni müəyyənləşdirməliyik. İndi ən birinci hissə baxırıq. Görürük ki, burada bizim bu gülən adamın gözləri sağ tərəfə baxır, burada sola baxır. Deməli, biz də gözlərini tamam əks istiqamətdə dəyişməliyik. Bu hissədə gözlərinin qarası aşağıdadsa, indi gözlərinin qarası yuxarıda olmalıdır. İndi baxırıq ki, gözlərinin qarası yuxarıda olan bir D variantı var, bir Y variantı var. Burada görürsünüz, ortadadır. Ona görə getdi. Burada sağa baxır, getdi. Burada ümumiyyətlə aləm dəyib bir-birinə, yuxudan oyanmış haldı bu. Ona görə bunu da atdıq. Qaldı 2 dənə variant. İndi gözləri yuxarıya baxan variantlara D ilə Y-ni saxladıq. İndi keçirik digər variantlara baxırıq. Məsələn, görürük ki, burada burnu olduğu kimi qalıb. Deməli, burnu bizdə də olduğu kimi qalmalıdır. Yenə D-də də Y-də də olduğu kimi qalıb. Mən normalda nə etməliydim? D ilə Y-nin bir-birindən fərqliyinə baxmalıydım ki, bir də burnuna baxıb vaxt itirməyim. Görürsünüz, ona görə vaxt itirdim. Halbuki belə baxsaydıq ki, burada bunlar eynidir, bir də yuxarıda bunu yoxlamazdıq. Ona görə belə şeylərdə fikir versəz, imtahanda əlavə vaxt qazanarsınız. Gəldim indi, D ilə Y-nin fərqliyinə baxıram. Sol tərəfləri hər ikisində eynidir, düzdür, ona görə buna baxmayacam. Amma sağ tərəflərinə baxsaq, sağ qulaqları bir-birindən fərqlidir. Ona görə sağ qulaqlarını yoxlayacam yuxarıda. Görürəm ki, sağ qulağı necə var, olduğu kimi qalmalıdır. Ona görə biz də gəlirik sağ qulağına baxırıq. Necə varsa olduğu kimi harda qalıb? Y variantında. Ona görə doğru cavab Y olmalıdır. D-ni də atdıq. Getdi. Gəlirik indi ikinci suala. İkinci sual sizin beyninizdə qarışıq qalacaq. Ona görə deməyin ki, baxdım heç nə başa düşmədim. Bir-iki dəfə ən azından indi deyəcəyim şeylərə baxın, yoxlayın. Oldu? Yoxsa problem yaşayacaqsınız. Bir də istiqamət məsələsini bilmirsinizsə, artıq sizi günahlandıram. Çünki siz bunları mənim o şəkil münasibətləri dərsində olan izahımdan sonra çox yaxşı bir şəkildə öyrənməliydiniz, bilməliydiniz, bir vərdişə çevirməliydiniz. İndi məsələn, baxın, bunun üçbucaq hissəsinə baxıram. Nəyə görə? Çünki burada da üçbucaq hissəsi gözümə dəyir. Ən birinci buradan məntiqini müəyyənləşdirməliyik, sonra gəlib bura tətbiq eləməliyik. İndi baxsaq, bu hissəyə. Görürsünüz, bunun həmin bu nöqtəsinə təpə nöqtəsi desək, bu formadadır. İndi gəlirəm, təpə nöqtəsi necə olub? Sağa doğru baxıb. İndi baxıram, yenə təkrar edirəm. Görürsünüz, təpə nöqtəsini ayırdım həmin o üçbucağın. Görürük ki, həmin o üçbucaq təpə nöqtəsi əyri, sanki aşağı ilə sağın arasında olan bir istiqamətə baxır. Amma sonra nə olub? Gəlib sağa baxıb. İndi gəlib yazıram bir kənardan. Yuxarı, yaza bilmədim, bir saniyə. Yuxarı, aşağı, aşağı, sağ, bir də sol. Yazdım. İndi bu oxu, çəkdiyim oxu burada da qeyd edirəm. Bu ox indi haradadır? Sağla aşağının arasında. Düzdür? Sonra nə baş verib? Bu hissəyə baxanda görürük ki, sonra gəlib keçib, düz sağa baxıb. Biz də demişdik ki, əyri qalan bir şey düzəlirsə, bu neçə dərəcə fırlatmadır? 45 dərəcə fırlatmadır, düzdür? Əyri dayanan fiqur düzəlirsə və yaxud düz dayanan fiqur əyilirsə, bu 45 dərəcə fırlatmadır. Amma 90 dərəcədən 180 dərəcədə həmişə nə olurdu? Əyridirsə əyri, düzdürsə düz. Oldu. Bunları yaxşı bir şəkildə bilməlisiniz. Çünki hər birimizin təsəvvürümüz, inanın ki, bir yerə qədərdir. Hər sualı təsəvvürlə, mən bir dənə müəllim belə fırlatdım, cavabı tapdım deyərək yaza bilməzsiniz. Və 45 dərəcə fırladıb, necə fırladıb? Saat əqrəbinin əksinə. Əksinə 45 dərəcə fırladaraq gəlib bu formanı alıb. İndi bəs sonra nə edib? Sadəcə bu fiquru fırlanmaqla mı bu şəkildə alınıb? Xeyr, təbii ki. Gəlirəm, indi fırladıram. Ən birinci 45 dərəcə fırladanda yuxarısından çəkəcəm elə. Görüm çəkə bilsəm. Görürsünüz, yuxarısından çəkirəm. Bu fiquru 45 dərəcə fırladanda əksinə. Görürsünüz, bu formada dayanır. Yəni, bunu hal-hazırda fırlatdım. Bu vəziyyətdə alındı. Biraz balaca çəkmiş olaram. Əsas odur ki, ümumi məntiqlə fikir verin. Ondan sonra bu şəklindən bunu necə alıb? Bəs sadəcə arxasını götürüb, baxın, tamamlayıb. Görürsünüz, götürüb, arxasını bağlayıb. Ondan sonra belə bir şəkil alınıb. İndi biz də eyni şəkildə buradakı şəkli 45 dərəcə sadə əqrəbinin əksinə fırlatmalıyıq. Sonra arxasını
tamamlamalıyıq. İndi ora keçməmiş bir şey deyim sizə. Baxın, bizim fırladandan sonra şəklimiz belə idi, düzdür? Əgər fırladandan sonra şəklimiz belə olsaydı, baxın, sadəcə belə olsaydı, ona bunun arxasını tamamlayanda belə bir fiqur alınardı. Amma sırf burada bir dənə yanında belə bir xətt olduğuna görə bunu tamamlayanda belə bir altı bucaqlı alınmış olub. İndi bunu nəyə görə dedim? Az sonra bilmiş olacaqsınız. Gəldik, təpə nöqtəsini ayırıram. Görürsünüz, aşağıya baxır. 45 dərəcə saat əqrəbinin əksinə fırlatmalıydıq. 45 dərəcə saat əqrəbinin əksinə fırladan necə dayanmalıdır? Əyri dayanmalıdır. Baxın, gəlir təpə nöqtəsi. Görürsünüz, sağla aşağının arasında baxır. 45 dərəcə əksinə fırlatdıq bunu. Bəs sonra nə etməliyik? Arxasını tamamlamalıyıq. Arxasına tamamlayıram, necə bir şəkil alınır? Baxın, bu formada bir şəkil alınır. O da buna bənzəri hardadır? B-dədir. B-də biraz çapda daralıb fiqur, uzunsov olub, amma doğru cavab B-dir. Oldu. Biraz şəkildə də yanlışlıq var burada. O da sizin beyninizi qarışdıra bilər. Yəni təkrar edirəm, 45 dərəcə əksinə fırlatdım, sonra arxasını tamamladım. Və sizdə burada iplər qopur. Düşünürsünüz ki, bəs bunun nə dəxli oldu buradakı şəkillə? Əslində amma çox dəxli olmuş olur. Çünki əgər bu üçbucağın, baxın, bu hissəsində bir dənə belə bir xətt olsaydı, ona biz bunu 45 dərəcə fırladanda belə dayanacaqdı. Görürsünüz, bu formada dayanacaqdı. Arxasını tamamlayanda belə bir şəkil alınacaqdı. Və əgər həmin o xətt verilsəydi, siz onda bu testi daha məntiqə uyğun hesab edəcəydiniz və heç bir beyninizdə qarışıqlıq qalmayacaqdı. Amma sırf o xətt verilməyib deyə, görürsünüz, biz buradakı xətt veriləndən sonra arxasını necə bağlayırıq? Üçbucaq kimi bağlayırıq bu formada, düzdür? Amma o xətt verilməyəndə nə etməliyik? Məcbur, baxın, belədirsə, birbaşa bunu belə bağlamalıyıq. Hətta belə bir şəkil olsaydı, verilsəydi, daha da rahat görsənərdi gözünüzdə, amma təəssüf ki, sualın incəliyi də budur. İndi beyniniz qarşıya bir dəfə də təkrarlayacağım, sonra keçmiş olacağım artıq. Çalışın, təkrar bir neçə dəfə baxın. Ola bilər ki, elə hazırki anda da məntiqi tam olaraq sizə aydın olmaz, amma biraz bunlarla bağlı çoxlu test görəndən sonra sınaqlarda filan da hər şey tam qaydasına düşmüş olacaq. Deməli, nə etdik? Götürdük, burada gördüyümüz bu şəkli 45 dərəcə fırlatdıq və belə bir şəkil alındı. Arxasını tamamlayandan sonra gördük ki, belə bir vəziyyətə düşdü. Ona görə buradan məntiqini götürəndən sonra gəldik biz də bu fiqurumuzu 45 dərəcə fırlatdıq. Görürsünüz, belə bir şəkil alındı. Arxasını tamamlayandan sonra B variantı alınmış oldu. Yeni təkrar edirəm, B variantında şəkil pis çəkilib, yəni uzunsov formaya düşüb. Ona görə o da sizin beyninizi qarışdıra bilər. Burada diqqətli olmalısınız. Keçsin 3-cü suala. 3-cü sual məncə çətin deyil deyə sürətli bir şəkildə demiş olacağam. 3-cü sualda görürük ki, kənarda olan bu qara dairələr nə olub? Ağ olub. Düzdür? İndi bizdə də kənarda olan bu ağ ulduzlar nə olacaq? Qara olacaq. Düzdür? Burada ağdır, burada kənarda ulduzlar yoxdur, burada kənarda ulduzlar yoxdur, burada da ağdır. Getdi. Nə qaldı? D variantı. Görürsünüz, sadəcə müəyyən bir hissəyə baxdım. İndi başqa cür baxa bilsəz, görürsünüz, bu ağ hissələr hamısı qaradır, ortadakını ümumiyyətlə atıb. Orta da qaranın altında qalıb, orta ilə iş olmayıb. İndi bizdə də bu qara hissələrin hamısı ağarmalıdır. Yenə, necə ki, burada ortaya baxmamışdıq, burada da ortaya baxmamalıyıq, o da elə ağ qalmalıdır. O da yenə hardadır? D variantındadır. Düşünürəm ki, burada bir problem yaşamamısınız, ona görə sürətli bir şəkildə keçirəm. Gəldi indi 4-cü sual. 4-cü sualda görürük ki, bu hissə ilə burada var. Düzdür? Sadəcə ortasında, yəni bu hissədəki xətti yoxdur. Siz buna kağız parçası kimi baxın. Biz bu kağız parçasını yuxarıdan aşağıya doğru, qatlanmış bu kağızı yuxarıdan aşağıya doğru açmış olsaq, açanda belə olacaq. Baxın. Sadəcə götürdüm yuxarıdan aşağıya doğru, çevirdim kağızı. Qatını açdım sanki. İndi bu qat hissəsi olduğuna görə artıq burada xətt yoxdur. Oldu, o qat idi. Kağızı açdıq, düzdür? İndi ondan sonra açılmış bu kağızın birəbir bu hala düşməsi üçün nə etmək lazımdır? Aşağıdakı bu var ha, bunu sağa doğru güzgə əks eləmək lazımdır. Baxın, görürsünüz, bu ikisi bir-biri ilə güzgə əksidir. Götürüb bir dəfə də güzgə əksi kimi sağa çevrilib. İndi eyni şəkildə burada da. Baxın bu, aşağıya doğru qatını açıb, yəni güzgə əks eləyib, güzgü ilə qat eyni şeydir. Sonra nə edib? Sağa bir dənə də bunu yenə güzgə əks eləyib, aşağı hissəsini dəyişib. Amma yuxarısı olduğu kimi qalıb. İndi biz iki şəkildən gördük ki, yuxarısı ikisində də, baxın burada da, yuxarısı ikisində də olduğu kimi qalır.
Sadəcə aşağı necə formalaşır? Bir dəfə yuxarıdan aşağıya çevirir, bir dəfə də aşağıdakını sağa güzgə çevirir, yəni sağa çevirir. İndi biz də bunu nə edəcəyik? Yuxarıdan aşağıya doğru kağız kimi asmış olacaq. Düzdür? Buraları silim ki, gözümüz qarma-qarışıq görsənməsin. Aha. İndi bunu yuxarıdan aşağıya doğru götürüb açanda əvvəlcə belə olur. Sonra nə etməliyəm? Sonra bu aşağı hissəni bir dəfə də sağa güzgə əks eləməliyəm. İndi sağa güzgə əks eləməmişdən əvvəl variantlarla işləyə bilərik. Görürsünüz, yuxarını aşağıya çevirib, sonra aşağını sağa güzgə əks edirik. Yuxarı yenə dəyişmir ki, düzdür? Yuxarı dəyişmirsə, B-nin burada nə işi var? Düzdür? B getdi. Sonra gəldim, C variantına baxıram. C-yə baxsaq diqqətlə. Bizim şəklimizdən eyni deyil. Xətt gəlib burada yuxarıya birləşib. Amma biz elə deyil axı. Bizdə yuxarı boşluq idi. Oldu. Ona görə C variantı da dəyişdirilib deyə C-ni də atdıq. İndi gəlirik Y-yə baxsaq. Y də rahat-rahat görsənir ki, bu dairəvi hissə yazılıb burada. Bu da getdi. Qalıb bir A variantı, bir də D variantı. Görürsünüz, A ilə bizim həmin o qatlanmış kağızı aşağıya doğru açdığımız formada. Sonra nə etməliyik? Sonra aşağını biz çevirməliyik axı. Amma A da çevrilməyib. Ona görə A-nı da atsaq nə qalır? D variantı. İndi bəziləriniz deyir ki, D variantına necə olur o xəttlər gəlib ora birləşir? Baxın, niyə birləşməsin ki? Fikir versəz, aşağıdakı bu xəttdə, dairə olan bu xəttdə hər ikisi bu küncə doğru birləşiblər. Biz indi aşağını çevirəndə yenə onlar necə ki bu künclərə doğru birləşmişlər, yenə birləşik qalmalıdırlar da, düzdür? Yəni sadəcə götürüb biz çeviririk bunu. Bunlar niyə oradan qopsunlar ki? Baxın, buradan bir xətt çəkdim. Buradan çəkirəm bu xətt. Yəni siz bunu hara çevirirsə çevirin, sağa sola. Yenə də həmin o xəttdə birləşik qaldığına görə bu əyri xəttlər, onlar oradan heç bir şəkildə qopmazlar. Ona görə doğru cavab nə olmalıdır? D variantı. Keçdik 5-ci suala. 5-ci sualı siz böyük ehtimal ki, fırladaraq yazmısınız. Mən fırladaraq deməyəcəm bunu. Yəni şifahi olaraq təsəvvürlə yazmısınız. Mən biraz qaydası ilə hərəkət edəcəm. Çünki həmişə dediyim bir şey var. Təsəvvür məsələsi sizin bu günə qədər real həyatda görmə qabiliyyətinizdən formalaşan, özünüzdən asılı olan şeylərdir. Amma bəzi şeylər var ki, onları neynəsəz də, dünyanın ən yaxşı təsəvvür qabiliyyətinə malik insanı olsaz da təsəvvür eləyə bilməzsiniz. Ona görə neynəməliyik? Biz sizə fərqli şeylər qazandırmalıyıq deyə mən konkret olaraq əlavə qaydalar müəyyənləşdirirəm. O qaydaların üzərində deyəcəm ki, çətin suallarda yaza biləsiniz. Məsələn, tez baxıram bura, görürəm ki, ayağında qara dairə olan ox sola baxırdı, indi sağa baxıb. Şübhələnirəm ki, sola baxan bir şey tam əksinə dəyişibsə, bu 180 dərəcə ola bilər. Amma tələsmirəm, bunu da yoxlayıram. Ox işarəsi sağ yuxarıdadır. Burada artıq sol aşağıya baxır. Gör, sağ yuxarı olub sol aşağı. Sağ sola keçdi. Düzdür, yuxarı aşağıya. Hər şey tam əksinə baş verdiyinə görə könül rahatlığı ilə deyə bilirəm ki, bu 180 dərəcə fırlatmadır. Və gəlirəm, buna da 180 dərəcə fırlatmanı tətbiq eləyəcəm, amma variantlardan istifadə eləməklə sürətli bir şəkildə tapmış olacağam. İndi baxıram ki, ox işarəsi aşağıya baxır. İndi ox işarəsi hara baxmalıdır? Yuxarıya baxmalıdır. Ortadakı ox işarəsi. Görürsünüz, yuxarıya baxan bir A-dadır, bir B-dədir. C variantında sola, Y-də sola, D-də sağa doğru baxır. Oldu. Ona görə bunları anında atmış olduq. Sonra gəldim kənardakı oxa. Bu oxa baxsaq, hardadır bu? Sol yuxarıda. Düzdür? İndi harda olmalıdır? Sağ aşağıda. İndi baxın, A variantında hardadır? Sol aşağıdadır. Amma tam əks olmalıdır 180 dərəcədə. Sol sağ olmalıdır, yuxarı aşağı. B variantına baxın, sağ aşağıdadır. Qutardı, getdi. Yəni mən artıq demədim ki, bu şəkli götürün, belə çevirin filan, oradan alınacaq. Çünki bu sizin üçün əgər görmə qabiliyyətiniz yoxsa çətin ola bilər. Gəldim, indi keçsim 6-cı suala. 6-cı sualda baxsaq. Baxın. Götürdüm. Kənar hissələri. Fikir verin. Bir ortanı götürür, bir də kənar hissələri. Buralara baxmır. Buraları qaralayıram, gedir. Birləşdirib alınıb bu şəkil. İndi biz də burada nə etməliyik? Bir ortanı götürməliyik. Bir də kənar hissələri bir-biri ilə birləşdirməliyik. Buraları atıram. Getdi. Orta ağ oldu. Bu kənarları 3 dənə qara, 1 dənə ağ. Görürsünüz, orta ağ, kənarlar 3 dənə qara, 1 dənə ağ. Yəni D variantı. 6-cı sualda bildik, keçdik 7-ci suala. İndi 7-ci sualda çox tələbənin elədiyi bir şey var. Onlar əksər hallarda düşünürlər ki, bu şəkl ilə olduğu kimi o tərəf fırladanda bu alınacaq.
Amma hər şey o qədər sadə olmaz ki, düzdür? Mən də sizə bununla bağlı bir şey deyim ki, əksər hallarda bu tipdə şəkillərdə, məsələn, sağdakı bu nəticə verilir ha, fırladılaraq. O necə gəlir düzəlir? Onu tapmağınız üçün nə edəcəksiniz? Bunun görürsünüz bu qara hissəsi var ha. Bunun qara hissəsi burada da var da, düzdür? Bunu fırladaraq bu şəkli alıb deyə, ən birinci götürəcəksiniz bu şəkli fırladaraq, bu qara ilə sanki baş-başa durmuş bir vəziyyət alındıracaqsınız. Onu nəyə görə eləyirik? Ona görə ki, sonra rahat bir şəkildə güzgü əksini görə bilək deyə. Məsəl üçün, baxın, bu ox işarəsi güzgüyə tərəf baxırsa, baş hissəsi güzgüyə tərəf deyə, tez biz sağdan güzgü əksini çəkəndə görürük ki, bunların baş hissəsi bir-birinə doğru baxır. Ona görə bu qaraları bir-birinə doğru saxlamağa çalışıram ki, görüm bunu güzgü əksindən sonra alındırmaq olur, yoxsa yox. İndi gəlirəm, ən birinci bunu çevirməliyəm, onları baş-başa saxlamağım üçün. Onun üçün də rahat olmaq üçün buradan bir dənə belə bir ox keçirdim. Görürəm ki, ox aşağıya doğru baxır. Aşağıya doğru baxır. İndi bu ox işarəsi əgər sağa doğru baxsa, onda buradakı qara da bu qaraya doğru baxar. Düzdür? İndi əgər ox işarəsini sağa doğru baxdırmaq istəyirəmsə, görürsünüz, baxın, sağa doğru baxdırmaq istəyirəmsə, aşağıdan sağa doğru dəyişən bir işarə neçə dərəcə fırlatma nəticəsində həmin vəziyyətə düşür? Görürsünüz, aşağıdan sağa bir istiqamət dəyişibsə, deməli bu 90 dərəcədir. Düzdür? Fikirləşirəm ki, deməli mən bunu 90 dərəcə saat əqrəbinin əksinə fırlatmalıyam. 90 dərəcə fırladıram saat əqrəbinin əksinə. Əvvəlcə bu içərisində olan xəttləri çəkəcəm düz bucaqlının. Baxın. Sağa doğru baxacaq da dedi, yox. Düzdür? Və sağa doğru baxanda biz bunu çevirəndə saat əqrəbinin əksinə ox işarəsinin yuxarısına qalır axı qara. Düzdür? Görürsünüz, ox işarəsi sağa baxırsa, qara hissəsi yuxarıda qalacaq. Görürsünüz, bu qara hissə gəlir, düşür belə. İndi fikir versəz, bu şəkildən bu şəkli almaq üçün nə etmək olar? Təbii ki, sağa doğru güzgü əks eləmək olar. Yəni, çevirmək olar. Deməli, nə etdim ən birinci? Götürdüm saat əqrəbinin əksinə 90 dərəcə fırlatdım. Sonra da bir dənə sağa güzgü əks elədim. İndi bunu da saat əqrəbinin əksinə 90 dərəcə fırlatsaq. Ox keçirirəm tez. Sola baxırsa, düzdür, 90 dərəcədə onsuz da ya yuxarı, ya aşağı baxmalıdır. İndi saat əqrəbinin əksinə hərəkət elədiyimə görə yuxarı qalxmaz hər halda, aşağıya baxar ox işarəsi. Variantlarda axtarıram. Görürsünüz, bu baxın, aşağıya doğru baxacaqsa, qara harda qalacaq? Solunda. Aşağıya doğru baxan, qara solunda qalan D variantıdır. Amma işimiz bundan bitmir daxı. Bir dəfə də nə etməliydik? Sağa doğru güzgü əks eləməliydik. İndi bu D variantını sağa doğru güzgü əks eləsək, ağ hissə, görürsünüz, burada olacaq ağ. Qara hissə kənardadır deyə, qara hissə yenə kənarda olmalıdır. Təpə nöqtəsi də aşağıya baxmalıdır. Görürsünüz, təpə nöqtəsi aşağıdadır. Qara hissə sağda, ağ hissə solda. Gördünüz ki, bu sizin üçün çox qarışıq olur. Onda mənə bildirin. Burada mən qələmdən yazıram deyə. Bu sizin üçün nisbətən qəliz gəlmiş ola bilər. Kağızda da izah eləyərəm. Deməli, 7-də nə oldu? B variantı tapmış olduq. Keçirəm indi 8-ci suala. 8-ci sualda saya bilərsiniz buradakı məsafələri. Görürsünüz, 1 boşluq, 2 boşluq, 3 boşluq ötürüb, gəlib, dayanıb bu hissədə. Düzdür? İndi o birisi şəklə də baxa bilərsiniz. Burada da 1 boşluq, 2 boşluq, 3 boşluq ötürüb, gəlib dayanıb, görürsünüz bu fiqur aşağıdakı buradakı hissədə. İndi biz də 1 boşluq, 2 boşluq, 3 boşluq ötürüb, gəlib burada saxlamalıyıq. O da hardadır bizdə? B variantında doğru cavabı tapmış olduq. Bəziləriniz qarışdıra bilərsiniz. Məsəl üçün, buranı da saya bilərsiniz, amma buranı saymırsınız. Ancaq düzbucaqlının kənarını saymalısınız. Oldu. Deməli, 3 boşluq ötürüb, növbəti hissədə yerləşdirilmiş o balaca ağ kağız. Keçdik 10-cu suala. Test bankınızda da var. Məsələn, gördük ki, bu dairə burada elə olduğu kimidir. İçərisindəki qaralar, ağlar hamısı olduğu kimi dəyişməz qalıb. Bu sağda burada olduğu kimidir. Bu da aşağıda öz yerində olduğu kimidir. Düzdür? İndi biz də gəlirik bu fiqurları eyni şəkildə olduğu yerlərdə axtarırıq. İndi başlayıram, məsəl üçün, bu aşağıdakı fiqur. Aşağılarda axtarsaq, C-də olduğu kimidir. Burada da. Amma A variantına baxın, bizdə bu aşağı qaradır axı. A-da ağ verilib. A variantı getdi. Sonra burada içərisində hamısı qaradır, amma bizdə bir dənə sağdır axı, ona görə D də getdi. Deməli, A ilə D variantı getdi.
A, D getdi. Qalıb indi 3 dənə variant. Bura keçdik məsələn bu hissəyə. Sol tərəfdə yuxarı hissələrinə baxıram ayırıb. İndi görürük ki, hamısında eynidir, düzdür? Ona görə deməli bundan bir nəticə əldə eləməyəcəyik. Bura gəldim, keçdim son olaraq bura. Buradan artıq cavab qalmış olacaq. B variantına görürəm ki, 3-ü də qaradır, amma bizdə bu tərəf ağ olmalıydı. B-ni atdıq, qaldı Y ilə C variantı. İndi C-də görürük ki, yuxarı hissə. Görürsünüz buradakı ağ dairə düz yuxarıya qalxıb, amma bu ikincidə olmalıydı. C-ni də atdıq, nə qaldı? E variantı. Gəldik 11-ci suala, domino suallarıdır. Sadəcə dominoları düzgün bir şəkildə yerləşdirməlisiniz. Görürsünüz 2-2-dir. Bunlar sadəcə birləşdirilib uyğun oxşar hisslərdən bir-birinə. 5'lər bir-birinə doğru keçirilib. Oldu. Burada görürsünüz məsəl üçün 6-nın 5-idir. Görürsünüz 6 6-ya birləşməlidir. Sonra 6-nın 3 ilə 3-ün ikisi 3 olan hissələrdən bir-birlərinə doğru birləşməlidir. Məsələn bizdə də bu dominolara baxsaq necə ola bilər? 3-ün ikisi ilə 3-ün biri 3 olan hissələrdən birləşər. 5-in biri ilə 3-ün biri 1 olan hissələrdən birləşər. Sadəcə yəni variantlara ayırıb baxacaqsınız. Özüm sürətli deyirəm bunu. A variantı düzgün deyil. Çünki baxsaq 2-yə 3 birləşdirilib, getdi. B variantına baxsaq, B variantında görürük ki, görürsünüz ayranda. 2-nin 3-ünə 3 olan hissələr 3-ün biri birləşib, 1-ə dənə birləşib, 5-in biri. Hər şey qaydasında. Deməli, B variantıdır. Burada görürsünüz 5 1-ə birləşdirilib, yanlışdır. Burada baxıram bu hissədən 2 3-ə birləşdirilib, yanlışdır. Burada da baxsaq, görürsünüz 1 2-yə birləşdirilib, yanlışdır. Ona görə nə olmalıydı? Olmalıydı B variantı. Qaldı bir dənə 12-ci sual. 12-ci sualda da nə edir? Görürük ki, əvvəlcə bu kağızları bir-birinə tərəf sıxır və üstə düşən hissələr qaralır. Sonra aşağıdakı ağ parçanı yuxarıya qaldırıb, ağların üstə düşdüyü hissələr buralar qaralıb, ağın qara ilə bir-birindən kəsişdiyi hissədə balaca ağ olub. İndi biz də əvvəlcə görürük ki, bunları bir-birinə tərəf sıxıb, yenə ağların üstə düşdüyü hissə qaralıb. İndi nə edəcək? İndi götürəcək bu aşağı hissəni qaldıracaq yuxarıya doğru. İndi aşağı hissəni yuxarıya doğru qaldıranda fərqi yoxdur indi. Bu ikisini yuxarıya qaldırarsınız və yaxud da yuxarıdakını aşağıya salarsınız. Eyni şeydir. Mən rahat olsun deyə yuxarıdakını aşağıya salıram və burada çəkəcəm. İndi çəkəndən sonra baxın ağların üstə düşdüyü hissələr. Yəni bu hissələr qaralacaq. Ağın qara ilə kəsişdiyi hissə bura artıq ağ olmuş olacaq. Yuxarıdan qaydasını bildik. İndi görürəm ki, bu kənarında 3 dənə qara olan üçbucaq hardadır? Y-dədir. Orta sağ olan üçbucaq hardadır? Y-dədir. Bu hissə dəyişməmişdi ki, qara olmalıydı da. Ağ verilib getdi, ağ verilib getdi. Başdan ayağa tam qara olmamalıydı, getdi. Yenə aşağı ağ verilib getdi. Yəni variantlarda olsa bir gözünüz daha rahat tapmış olacaqsınız. Deməli 12-ci sualda bildik. Mən 13-cü sualda başlayıram. Burada görürsünüz fikir verirsə, hansısa qayda ilə bu sağdakı şəkil alınıb. Biz də eyni qayda ilə sualın yerinə dayanacaq şəkli tapmalıyıq. Ən birinci fırlatmanı falan hər şeyi atıram bir kənara. Fikir versək, baxın, buradakı bu ağac hissəsi var ha. Sanki burada 2 dənə 4'ü bir-birinə birləşdirib. Düzdür? Baxsaq, həmin 4'lər burada da eyni şəkildə bir-birinə birləşmiş formadadır. Oradan fikirləşə bilərsiniz ki, deməli sadəcə fiquru fırladır hansısa qayda ilə. Görürsünüz, bu da 2 dənə xəttdən ibarətdir, yenə 2 dənə xəttdən ibarətdir. Deməli fiquru bütöv fırladıb bu vəziyyətə gətirib. Biz də demişdik ki, fiquru bütöv fırladanda onun içərisində olan xəttlərin bir-birinə baxış vəziyyəti falan heç bir şəkildə dəyişməz. Necə ki, görürsünüz, bunların, bu ağacın forması, görünüşü necə qalıbsa, yenə görünüşü, forması ağacın o şəkildədir. Sadəcə o tərəfə, bu tərəfə fırladıb. Düzdür? İndi gəlirəm sağ tərəfdəki şəkildə də. Görürsünüz, burada yenə sanki 2 dənə 4'ü bir-birinə birləşib. Yəni, belə bir ağac şəkli var, elə bilin ki. Görürsünüz, bu formada bir ağac şəklidir. İndi bu ağac şəkli özünü qorumalıdır. Çünki biz bütöv fiquru fırladırıq. Ağacın xəttlərini parçalamırıq ki, o tərəf bu tərəfə çevirmirik ki. Ona görə baxın, variantlara baxsaq. Sizcə bu ağacla buradakı ağacımız eynidir? Deyil. Düzdür? Ona görə A variantı cavab ola bilməz. Yəni, biz bu şəkli fırlatmaqla A variantını alındıra bilmərik. Bir-bir xəttlərdə saya bilərsiniz istəsəz o formada. Həmin o paylandığı hissədən. İndi sonra keçirəm digərinə. Məsələn, bu şəkillə də yenə bu hissəyə baxanda. Görürsünüz, eyni şəkil deyil. Ona görə B variantını da atdım. İndi eyni səbəbdən D-də də. Bu hissə bizim şəkillə eyni deyil, D-ni də atdım.
İndi 2 dənə şəkil qaldı bizdə, düzdür? Biri C variantı, biri Y variantı. İndi buradakı bu ağac şəkli eyni şəkildə Y'dəki ağac şəkli bizim ağac şəklinin eynisidir. İndi bəs nə edəcəyik, nədən istifadə edəcəyik? İndi onu fikirləşməliyik. İndi məsəl üçün baxın, adicə bu hissə. Görürsünüz, bu tərəfdəki şəklimizdə, soldakı əsas ana şəklimizdə görürük ki, bu ağacın boşluq hissəsi buradadır. Sonra ağacın boşluq hissəsi harda olub? Bu küncdə olub. Neçə künc qədər yerini dəyişdi? 1 künc qədər yerini dəyişdi, düzdür? Deməli, bu neçə dərəcəli fırlatmadır? 90 dərəcəli fırlatmadır. 1 künc qədər yerini dəyişirsə, 1 istiqamət qədər yerini dəyişirsə, bu 90 dərəcəli fırlatma deməkdir. İndi gəlirəm, baxın, burada da yenə eyni şəkildə deyək ki, bu ağacın baş hissəsidir. Düzdür? Biz indi bunu 90 dərəcə fırlatmış olsaq, bu baş aşağı qalmayacaq ki. Baş aşağı neçə dərəcə fırlatmada olurdu? 180 dərəcədə olurdu. Ona görə Y variantı deməli səhvdir. Nə qaldı? C variantı qaldı. Yəni təkrarlayıram, əgər burada dayanan bu şəkil görürsünüz, ox işarəsi tərsinə çevrilib bu tərəfdə olsaydı, nəticə olaraq bu hissədə, onda biz də tərsinə çevirib deyə bilərdik ki, hə, Y filan nəsə, Y variantına gəlib çıxa bilərdik, fikirləşə bilərdik. Amma elə deyil axı, 90 dərəcə fırladıbsa, deməli biz də 90 dərəcə fırladanda belə şəkil alınacaq. Fikir verirsə, mən bacardığım qədər nə etdim? Sizə fırlatmadan qaydasını başa salmağa çalışdım. Amma yox, əgər özünüz fırlatmaq istəyirsinizsə, bu təsəvvür məsələsidir. Bu insanın özündə varsa var, yoxsa yoxdur. İnkişaf elətdirməyin yolları var. O da elə bu şəkildə dediyim qaydalarla. Başqa üsullar da var inkişaf elətdirmək üçün, sadəcə ona aylar lazımdır. Sizin o dərəcədə vaxtınız heç vaxt olmayacaq, çünki imtahanda konkret olaraq, yəni müəyyən müddət var ki, o müddət ərzində hazırlaşmış oluruq. Ona görə imtahanda ancaq bu tipdə daha uğurlu nəticələrə çıxa bilərsiniz. Deməli, bir də qısa təkrarlayıram. İndi təsəvvür məsələsini eləsəydiniz, siz bunu 90 dərəcə sadə əqrəb istiqamətində fırladacaqdınız. Eyni şəkildə bunu da 90 dərəcə sadə əqrəb istiqamətində fırladanda, görürsünüz, bu ağac işarəsi gəlib artıq sağa doğru baxmalıdır. Ona görə olmalıdır C variantı. Qısacası 13-cü sualın həllini bilmiş olduq. Düşək aşağıya. 14-cü sualda kağızdır, düzdür? Görürsünüz, belə bir kağızdır. İndi bu kağız, fikir versəz, buradakı şəklin sol aşağı hissəsindədir. Kağızı nə edib? Əvvəlcə sağa doğru qatını açıb, qapı kimi çevirib, kitab kimi açıb, düzdür? Yəni güzgü əks edib sağa doğru. Görürsünüz, bu hissə alınıb. Sonra da nə edib? Bunu götürüb yuxarıya doğru güzgü əks edib. Yəni təkrarlayıram, sanki kağızı götürürsüz, əvvəlcə sağa açırsınız, görürsünüz bu kağızı. Sonra da alınmış kağıza düzbucaqlını yuxarıya qaldırırsınız, yuxarıya güzgü əks edirsiniz. Və bunu eləyəndən sonra fikir veririk ki, bizim ana parçamız hardadır? Sol aşağı hissədədir. Yadda saxlayırsınız ki, ana parça bu tipli suallarda dəyişmir. İndi bizdə də baxın, bu kağızı nə etməliyik? Əvvəlcə biz sağa açmalıyıq. Burada hansısa bir formada şəkil alınmalıdır. Sonra da yuxarıya güzgü əks eləməliyik. Düzdür? İndi gəlirəm variantlarda. Ən birinci görəcəyimiz, necə ki, burada bu tərəf sol aşağıdaydı, olduğu kimi qalmışdı. İndi bizdə də bu ana parçamız sol aşağıda olduğu kimi olmalıdır. İndi A variantının sol aşağı hissəsini ayırdım. Bu şəkillə bizim bu şəklin heç bir əlaqəsi yoxdur. Düzdür, ona görə A variantı ola bilməz. Eyni şəkildə B də ola bilməz, Y də ola bilməz. Çünki birə-bir həmin parça olduğu kimi qalmalıdır. Bənzər olan o şəklə 2 dənə variantımız var. Biri D'dir, digəri buradakı C-dir. İndi D ilə C-nin bir-birindən fərqinə baxsaq diqqətlə. Baxın, bu parçamız olduğu kimi özünü D variantında qoruyub. Bəs C variantında da oxşuyur axı. C variantında fərqliliyi nədən ibarətdir? Elə baxın, buradan bilə bilərsiniz. Görürsünüz, bu balaca kvadrat var ha. Bu balaca kvadratın solunda xət var, amma aşağısında yoxdur. Amma baxsaq C variantında həmin o balaca kvadratın solunda xət yoxdur, aşağısından götürülüb çəkilib. Amma burada xət yox idi axı, düzdür? Amma burada verilib. Biz də dedik ki, əsas parçamız dəyişməməli olduğu yerdə, ona görə də bunun birə-bir eyni olduğu variant hardadır? D-dədir. Deməli, kağızı sağa doğru, bir də yuxarıya doğru əks elətdirəndə D variantı alınmış olacaq. 14-cü sualda bildik, gəldik keçdik 15-ci suala. 15-ci sualda nisbətən sizi günahlandırmaya bilərəm. Çünki buradakı bu ox işarəsi çapda biraz qara düşüb. Bu belə olmalıydı. Baxın, belə olmalıydı. İndi burada nə edir? Əvvəlcə bu şəkli güzgü əks eləyir. Baxın, elə güzgü əks eləyib buradan çəkəcəm. Güzgü əks eləyəndə
belə bir şəkil alınır. Bir də arxasında belə bir ox var. Düzdür? Gəldi belə bir şəkil alındı. İndi baxırıq ki, arxasındakı ox dəyişib axı. Deməli, güzgü əks eləyəndən sonra bir dəfə də nə edib? Arxasındakı oxu tərsinə çevirib. Ondan sonra buradakı şəkil alınmış olub. Düzdür? İndi gəldim sağdakı bunu da güzgü əks eləyəndə hissələrə bölərək eləyirəm. Baxın, el hərfidir sanki. Düzdür? El güzgüyə baxır bizdə. Ona görə yenə güzgüyə baxmalıdır. Görürsünüz, güzgüyə baxdı. Arxasında belə bir əyri xətt var. Arxasında elin yenə belə bir əyri xətt var. Onu da yazdım. Sonra belində belə bir xətt var. Bir də belə bir qövsvari işarə var. Həmin xətti və qövsvari işarəni yazdım. Görürsünüz, qövsvari işarənin bu çökü hissəsi kənara baxırdı deyə, yəni çökü hissəsi kənara baxır. O şəkildə saxladım. Və sonra nə etməliyəm? Bir dəfə də biz bunu tərsinə çevirməliydik axı. Tərsinə çevirəndə də görürsünüz artıq belə olur. Yəni necə ki burada hansı qaydaları tətbiq eləmişiksə, burada da eynisini eləməliydik. Və tərsinə çevirəndən sonra nə alındı? Alınmış oldu B variantı. İndi 15-i də bildik, gəldik keçdik növbəti suala. Növbəti sual 16-cı sualdır. Test bankımızda olan sual tipinin sadəcə işarələri dəyişmiş formasıdır. Görürsünüz, qara sadə əqrəb istiqamətinə 1 vayd hərəkət elədi. Qara indi sadə əqrəb istiqamətinə 1 vayd hərəkət eləsə, baxırıq necə olmalıdır? A-dakı, B-dəki, C-dəki kimi. Düzdür? Ona görə Y ilə D-ni indidən atırıq gedir. Sonra keçərik başqa işarəyə baxarıq. Məsəl üçün nöqtə. Buradadır sadə əqrəb istiqamətinə 1 vayd qalxıb yuxarıya. Nöqtə sadə əqrəb istiqamətinə 1 vayd qalxanda düz yuxarıda olmalıdır. Düzdür? İndi görürük ki, A-da C-də uyğun gəlir, amma B variantına uyğun gəlmir. Ona görə B-də burada deyildi, atdıq. İndi başqa bir dənə işarəyə baxaq, cavabımızı tapaq artıq. Deyək ki, buradakı X sadə əqrəb istiqamətinə hərəkət eləyib, görürsünüz, bir dənəsini ötürüb gəlib burada dayanıb. Növbəti şəkildən gördük. İndi bizdə yenə X buradadır, sadə əqrəbi istiqamətinə hərəkət eləsə, bunu ötürüb harda dayanmalıdır? Bu nöqtənin əvvəlki yerində, düzdür? Yəni harda? C variantında. Ona görə nə oldu? Doğru cavab C oldu. 16-nı da bilmiş olduq. Sonra keçdik irəliyə doğru. Mən görüm videonu çəkirəmmi? Aha, hər şey davam edir. İndi gəldim 17-ci suala. İndi 17-ci sualda fikir versəz, bu şəkli fırladıb, gəlib, rəngi dəyişim, elə bir şəkil alıb. Düzdür? İndi fikir verirsə, bu tərəfdə də elə həmin şəkli verməyib. İndi biz bunu eyni qayda ilə fırlatsaq, eyni qaydaları tətbiq eləsək, təzədən yenə nə alınmalıdır? Təzədən yenə əvvəlki vəziyyətini bərpa eləməlidir. Fikir verirsə, baxın, bunlar bir-birindən eynidir. Yəni təkrarlayıram, görürsünüz, birinci şəkli, yəni bu bənövşəyini biz fırlatdıq və yaxud hər hansısa bir qaydaları tətbiq elədik, belə bir şəkil aldıq. Görürsünüz, necə fırlatmağı ilə falan işim yoxdur. İndi eyni həmin bu nəticəyə, görürsünüz, biz eyni qaydaları tətbiq eləyəndə məntiqlə təzədən nə olmalıdır? Əvvəlki vəziyyətinə qayıtmalıdır. Elə bilin ki, mən dayanmışam düzdür? Baş aşağı fırlandım. Gəlin özümü çəkin buradan. Görürsünüz, bu mənəm. Düzdür? Bu mən. Bax, istəyirsə, biraz özümə sas falan da çəkim. Düzdür də hesab edin, bacarığım yoxdur. Görürsünüz, bu mənəm, düzdür? Mən indi bunu 180 dərəcə, yəni özümü 180 dərəcə fırlatsam. Nə olacaq? Baş aşağı mən. Və yaxud da telefonları çevirib baxa bilərsiniz. Düzdür? Oldu, baş aşağı mən. Düzdür, baş aşağı mən olmadı. Bu, indi düzəldirəm. Ən yaxşısı buradan çəkim. Əslində sualı başa düşmüsünüz. Sadəcə mən oynayıram hal-hazırda başqa heçinə. Axır ki, düz çəkəcəm. Aha. Görsəkdim. Oldum indi mən belə baş aşağı adam. Düzdür? 180 dərəcə fırlatmaqla aldım da bunu. Düzdür, başım böyüdü biraz, siz ona fikir verməyin. İndi təzədən nə etməliyəm? Təzədən bunu 180 dərəcə fırlatsam nə olacaq? Əvvəlki vəziyyətimə qayıdacağam da, düzdür? Bu sual da elə buna bənzər bir şeydir. Qısacası 17-ci sualın cavabını bildik. Lənət oxumamışsınız mənə. Mən keçim növbəti suala. Bəziləri ciddi baxır ki, sualı izah edə şəklində. Ona görə çox üzərinə qalmıram. İndi gəldim 18-ci suala. 18-ci sualda. Baxın, bu iki şəklə fikir verəndə bura qaradır, bura ağdır. Sağı güzgü əks eləyib. Sadəcə qara hissə ağ olub. Baxın, ağ hissələr də olub qara. Görürsünüz, arxada da ağ hissə olub qara. Buradan da görsənir. Görürsünüz, qulaq buradadırsa, burada bu tərəfdədirsə, oradan fikirləşə bilərsiniz ki, bu güzgü əksidir. Sağa çevirmədir.
Sadəcə qara hissə olub ağ, ağ hissə də qara. Oldu? İndi biz də gəlirik bu şəkli güzgü əksi eləməliyik. İndi güzgü əksi eləyəndə gör bu içəridəki ağ hissə var ha. Ağ hissə nə olmalıdır? Qara olmalıdır. İndi baxın bir-birinə birləşmiş, onsuz da bu şəkildə bir hissə, bir C-də var, bir də D-də var. Digər variantların heç birində belə bir T-yə oxşar bir işarə alınmır kvadratları birləşdirəndə. Ona görə bu variantları atdım indidən. İndi baxın, biz bu şəkli güzgü əks edəndə C-dəki kimi alınır. Amma sonra nə etməliyik? Rənglərini dəyişməliyik. Ağ hissə nə olmalıdır? Qara olmalıdır. O da hardadır? D variantında. Deməli, doğru cavab nə oldu? D variantı. Oldu. 18-də bildik. Gəlirik indi növbəti səhifəmizə, irəliyə. İndi 19-cu sual sizə biraz əcaib gələcək. 19-cu sualı alındırmağımız üçün. Ən birinci şəkli, görürsünüz bu şəkli. Götürürəm 90 dərəcə saat istiqamətində, saat əqrəb istiqamətində sağa doğru fırladıram. İndi sağa doğru fırladanda gəlir baxın belə bir şəkil alınır. Gətirib indi bunu çəkirəm. Biraz səliqəsiz olacaq. Görürsünüz gəldi. Belə bir şəkil alındı. Düzdür? İndi bu şəkildən bunu fikirləşirəm ki, necə düzəltmək olar? İndi onu düzəltməyim üçün. Baxın, götürürəm. Bu işarə var ha. Bunu sağa doğru sürüşdürürəm. Baxın, sağa doğru sürüşüb, gəlib qalıb belə. Buradan fikirləşə bilərsiniz ki, deməli, buradakı əslində üç bucaq deyilmiş. Bucaq işarəsi imiş. Görürsünüz, belə bir işarə imiş. Və sadəcə bu xəttdə birləşib deyə üç bucaq kimi görsənib. Ona görə bunu sağa doğru sürüşdürəndə, görürsünüz, belə bir bucaq formasında qalıb. Bəs içəridəki üç bucağı nə edib? İçəridəki üç bucağı da güzgü əks eləyib sola doğru. Güzgü əks eləyib, artıq baxın kənarda bu vəziyyətdə qalıb. Deməli, yenə təkrarlayıram. Nə etdik? Əvvəlcə 90 dərəcə saat əqrəb istiqamətinə fırlatdıq. Yəni bunu 90 dərəcə saat əqrəb istiqamətinə fırladığında belə bir şəkil alınır. Sonra nə edirik? İçəridəki bu üç bucağı rəngi dəyişim istəyirsə alıb, İçəridəki bu üç bucağı götürüb sola doğru güzgü əks eləsəz, görürsünüz kənarda belə bir şəkil alınacaq və kənarda olan bu əslində bucaqdır, sadəcə bu xəttdə birləşib də üç bucaq kimi görsənir. Kənarda olan bu bucağı da görürsünüz olduğu kimi sağa sürüşdürüb, alınıb belə. İndi bilərsiniz biz hardan bilək o bucaqdır? Baxın elə buradan bilirsiniz. Görürsünüz ki, burada 2 dənə üç bucağı var, amma burada bir dənəsinin arxası boşdur. Oradan tez düşünürük ki, deməli bu xəttdə birləşib deyə üç bucaq kimi görünürmüş. Oldu. İndi 19-cu sualda ikinci şəkil. Bura tətbiq eləyəndə ən birinci sağa doğru 90 dərəcə fırlatdım. Gəldi, belə bir şəkil alındı. Düzdür? İndi nə etməliyik? İçəridə olan bu dairəni sola doğru güzgü əks eləyirik. Və dairə elə bir fiqurdur ki, hara doğru fırladırsan fırlat, elə olduğu kimi qalır və kənarda olan bu işarəni də olduğu kimi içəri sürüşdürürük. Sürüşdürdük. Necə ki, bura nə etmişdik? Buna da eyni qaydalar. Nə alındı? Alınmış oldu. Y variantı xeyirli olsun. 19-da bildik. Qarışıq olsa deyərsin mütləq. Gəldi 20-ci suala. 20-ci sual burada çapda səhv düşüb bir dənə. Bu kvadratı qaraldarsınız. Ondan sonra qalan hər şey qaydasındadır. İndi sadəcə baxırıq fiqurlara və başlayırıq yavaş-yavaş bunları həll eləməyə. Məsəl üçün, görürsünüz bu birinci, ikinci, üçüncü, dördüncü, beşinci fiqurları daha yaxşı bir şəkildə yazmağımız üçün. Görürük birinci fiqur hardadır? Görürsünüz artıq buradadır. Sonra ikinci fiqur buradadır. Üçüncü fiqur burada. Dördüncü fiqur burada. Beşinci fiqur da burada. İndi biz də bunları rəqəmləsək 1, 2, 3, 4, 5 formasında. Kodumuz necə idi? Sanki şifrə sualıdır da, düzdür? 3, 2, 4. 5-in aşağısında nə var? Görürsünüz bu dairə. Artıq bu dairə ilə başlayan variantları saxlayıram, digərlərini atıram. İndi 1-in aşağısında nə var? Qara kvadrat. Artıq C variantını da atdım. 3-ün aşağısında nə var? Ağ üçbucaq. Görürsünüz artıq B-ni də atdım, nə qaldı? A variantı. Davamını da istəsəz yaza bilərik. Düzbucaqlı da 2-nin aşağısında. Buradan görsənir. 4-ün aşağısında da yenə enine düzbucaqlı. Qutardı getdi. 20-ni də bilmiş olduq. İndi 21-ci sual. Yenə hissə baxmağımız mütləqdir. Təkcə ox işarəsinə baxıram. Ox işarəsi sola baxırdı, indi aşağıya baxıb. İstiqamətlərimi yazıram. Yuxarı, aşağı, sağ, sol. Bunu yazanda hər şey gözünüzün qarşısında olur. Ona görə çalışın tənbəllik eləməyin, yazın bunları. Sola baxır, düzdür? İndi aşağıya baxıb ox işarəsi.
Ox işarəsi necə dəyişdi? Soldan aşağıya doğru. Yəni sadə əqrəbin əksinə 90 dərəcə fırlandı. Düzdür? İndi gəlirəm burada da ox işarəsinə fikir verirəm. Bu vəziyyətdədirsə, gör tez yazıram yenə yuxarı, aşağı, sağ, sol. Gör sağa baxır. İndi sadə əqrəbin əksinə olduğunu biz buradan öyrəndik. Düzdür? Sadə əqrəbin əksinə fırladanda 90 dərəcə. Ox işarəsi hara baxmalıdır? Yuxarıya baxmalıdır. Yuxarıya baxan ox işarəsini saxlayıram, aşağıya baxanları atıram. Hələ bununla bitməyib, bir də fikir versək, gör sistemli elədim. İndi ox işarəsinə bir də fikir verəndə görürük ki, burada içəridə idi, burada kənardadır. Burada kənardadırsa harda olmalıdır? Artıq bizim cavabımız da içəridə olmalıdır. B-də kənardadır, C-də kənardadır. Nə qaldı? B variantı. Gör sistemli yazanda təkcə bir işarəyə görə də cavab tapmaq olurmuş. 21-i bildik. Qara dairəli hissəni sizə buraxıram. Mən gəlirəm 22-ci suala. İndi 22-ci sualda görürük ki, yarım qalıb şəklimiz. Solda olan bu şəklimiz. Düzdür? Oradan fikirləşirəm ki, deməli, ya bunu soldan sağa qatlayır, ya da sağdan sola qatlayır. Mən götürüb soldan sağa qatlamayacağam. Sağdan sola qatlayacağam. Ona görə ki, bunu sağdan sola qatlayanda şəklimiz sol tərəfə yığılmış olur. Düzdür? Belə qalır. Sağdan sola doğru qatlayanda. Örtəndə kağız kimi. Ondan sonra da bunu rahat bir dənə 90 dərəcə sağa çevirərəm. Gəlib bu şəkil almış olar. Yenə təkrarlayıram, sağdan sola güzgə əks eləyirik. Qatlayırıq, yəni üst-üstə düşür. Ondan sonra bir dənə 90 dərəcə sağa doğru, sadə əqrəb istiqaməti boyunca döndəririk. İndi burada da, baxın, götürdüm. Sağ hissə yoxdur artıq. Çünki sağdan sola qatlayanda sağ hissə sol hissə ilə üst-üstə düşür. Bir də nə etməliyəm? 90 dərəcə sadə əqrəb istiqaməti boyunca fırlatmalıyam. 90 dərəcə sadə əqrəb istiqaməti boyunca fırladanda qara hissə sağda dayanır axı. C-də sağda ağdır, B-də də, Y-də də sağda ağdır. Qaldı bir A variantı, bir də D variantı. Və biz bunu sağa doğru fırladanda, görürsünüz bu təpə nöqtəsi yuxarıda olmalıdır axı. Ona görə D-də aşağıda verilib deyə atıram D-ni. Nə qalır? A variantı. Gəldik, keçdik 23-cü suala. 23-cü sual artıq məncə sizin üçün rahat olmalıdır. Görürük ki, kəsib hamısını ortaq düşdüyü bu hissəni çıxarıb. İndi bizdə də baxın, kəsib hamısını ortaq düşdüyü bu hissəni çıxarmalıyıq. Oldu. O da hardadır? Baxırıq diqqətlə. Görürük ki, B variantındadır. İndi A variantında yazmış ola bilərsiniz, amma A variantına baxın, dümdüzdür xətt. Amma bizdə bu dairənin hissəsidir axı. Ona görə buna da fikir verməliyik. Bu da getdi B variantı olaraq. 23-ü də bildik. Gəldik, keçdik 24-cü suala. 24-cü sualda əvvəlki suallardan bir neçəsinə oxşuyur. Buranı silirəm əvvəlcə. İndi ən birinci nə edir? 24-ü, baxın, ortadan böldüm. Düzdür? Sağa doğru güzgü əks eləyirəm. Yenə sağa doğru niyə eləyirəm? Güzgü əksi. Ona görə ki, sonra rahat bir dəfə fırlatmaqla gəlib bunu ala bilim deyə. Sağa doğru güzgü əks eləyəndə, baxın, bu güzgünün solu qaradırsa, sağı da qara olmalıdır. Yəni, qara hissə gəlib, onun sağ tərəfini örtməlidir. Görürsünüz, baxın, bura artıq qara gəlir, belə üst-üstə düşür. Soldan sağa güzgü əks edirəm. Görürsünüz, qaraya nə edirəm ki, daha rahat görsənsin şəkil. Və bu tərəfdəki bu kvadrat var ha, bu da gəlir, dayanır burada. Görürsünüz, indi elə təsəvvür eləyin ki, sol tərəfi yoxdur artıq şəklin. İstəyirsinizsə, onu da sizin üçün ağardım. Baxın, indi ağardacam. Baxın, sağa doğru nə elədim? Güzgü əks elədim, şəkli belə qaldı. İndi bu şəkildən sağdakı şəklimizi alındıra bilməyimiz üçün biz nə etməliyik? Bir dənə bu şəkli götürüb 90 dərəcə sola doğru fırlatmalıyıq. Yəni sadə əqrəbin əksinə doğru. İndi bu şəkildə də yenə sağa doğru güzgü əks eləyəcəyik. Sağa doğru güzgü əks eləyəndə yenə rənglərimi götürüb, görürsünüz bu, sağa doğru güzgü əks eləyirəm. Gəlir, belə dayanır. Düzdür? Dairə də gəlir, düşür bu hissəyə. Dairə də burada. Ondan sonra yenə bizim rəngimi dəyişirəm. Görürsünüz, baxın. Sağa doğru güzgü əks elədim, belə bir parça qaldı. Sonra işimiz tamamlanmayıb. Bir də nə etməliyik? Bir dəfə də 90 dərəcə sola doğru fırlatmalıyıq.
90 dərəcə sola doğru fırladanda necə dayanmalıdır? Baxıram variantlara, A variantındakı kimi olmalıdır. Görürsünüz, bir dənə sağa əks eləməklə də əslində cavabı tapmaq olur. Fikir versəz, bu üçbucaqlar belə birləşə bilər, düzdür? D variantındakı kimi birləşməyiblər. Y-dəki kimi paralel dayanmayıblar. C-dəki kimi, yəni hipotenuzları paralel dayanmayıblar. C-dəki kimi paralel dayanmayıblar. Düzdür? Qaralar bir-birinə belə birləşməyib. Ona görə yalnız və yalnız hansı variant qalır? A variantı qalır. Deməli, soldan sağa doğru üst-üstə örtdük. Sonra bir dənə 90 dərəcə sağ əqrəbinin əksinə fırlatdıq. 24-ü də bildik. Keçək görək irəlidə hansı sualımız var? 25-ci sual. İndi 25-ci sualda sizin beyninizi qarışdıran bu fiqurların içəridə hansı tərəfdə durmağı filandır. Düzdür, onu bəlkə də sual olaraq mənə ünvanlamayıb dilə gətirə bilməyəcəksiniz. Amma normalda yəni mən hiss edirəm ki, insanın ən çox oralarında problem yaşaya bilər bunun. Deməli, əvvəlcə bu qara nöqtə olan fiqura baxıram. Sağa baxırdı, düzdür, nə olub? Yuxarıya baxıb. İndi sağdan yuxarıya bir istiqamət dəyişib deyə, deməli içəridə bu fiquru, bu qara nöqtəli fiquru 90 dərəcə fırladıb. Düzdür? Deməli 90 dərəcə fırladıbsa, düzdür? Biz də nə etməliyik? Bunu 90 dərəcə fırlatmalıyıq. Yəni sağdan yuxarıya 90 dərəcə fırlatmaq, yəni ki, saat 3-dən saat 12-yə gedirik. Saat əqrəbinin əksinə deməkdir. Düzdür? İndi biz də bunu saat əqrəbinin əksinə fırladanda görürsünüz yenə nə olmalıdır? Sağdadırsa, sağa baxırsa, yuxarıya baxmalıdır. Yəni necə ki bu sağa baxıb yuxarıya baxmırdı. İndi burada da sağa baxırsa yuxarıya baxmalıdır. Yuxarıya baxanları saxlayıram, C-ni atıram. Bir də nəyi atacağam? B ilə Y-ni atacağam. Ona görə ki, biz bu qara nöqtəli fiquru fırladanda görürsünüz çökü hissəsi yuxarıya baxırdı ya. Çökü hissəsi artıq görürsünüz bu hissədə sola doğru baxmalıdır. Yuxarıdan sola bir istiqamət qədər o da dəyişməlidir. Və yaxud da özünüz barmaqla onu götürün, fırladın onu. Hər halda yəqin ki, orada bir problem yaşamazsınız. Bu fiqurumuzun, qara nöqtəli fiqurumuzun sağa doğru baxmayacağını biləcəksiniz özünüz. B ilə Y-ni atdım. Qısacası 90 dərəcə sadəcə sağ əqrəbinin əksinə fırlatdıq fiquru. Sonra qaldı indi 2 dənə variant. Bir D variantı, bir A variantı. İndi bu birlərə baxıram. İndi bu birin görürsünüz belə bir vəziyyətə düşməsi üçün əvvəlcə sağa doğru 90 dərəcə bunu fırlatsaq, belə dayanacaq. Görürəm ki, belə dayanmadı. Düzdür? Absirsi yanından çəkim. 90 dərəcə fırladanda görürsünüz bu fiquru. Sağa doğru. Sağ əqrəbin istiqaməti boyunca belə alınır. Bəs bu şəkli necə almalıyam? Bir dəfə də aşağıya doğru güzgü əks eləməliyəm ki, bu alınsın. Deməli, biri, yəni bunu biz də 90 dərəcə sağa fırladacağıq. Əvvəlcə belə dayanacaq. Sonra bir dəfə güzgü əks edirik. Gəlir artıq belə dayanır. Deməli, bir işarəmiz də belə dayanmalıdır. Görürsünüz, bu formada dayanmalıdır. Bu da hardadır? D-dədir. Ona görə doğru cavab nə olmuş oldu? Olmuş oldu. D variantı. A-nı da atdıq. Getdi. Sonra keçdim növbəti suala. 26-cı sual. Bu da test bankınızda var deyə bunun üzərində çox qalmayacağam. Əvvəlcə üçbucaq işarəsinə baxırıq ki, üçbucaq baxın bu zolaqlı hissəni keçirib qarşı tərəfə. Oldu? Bu boz hissəsini də keçirib qarşı tərəfə. Belə dayanıb artıq fiqurlar. Sadəcə buradakı forma ilə buradakı forması qarışdıra bilər. Amma diqqətlə baxsaz, görürsünüz əvvəl bu təpə nöqtəsi ilə birləşmişdi üçbucaq. Amma artıq qarşı tərəfə keçəndə bel hissəsi ortaya doğru olur axı. Ona görə belə görünməyi normaldır. Və yaxud da bu qara ilə ağ da yerini dəyişib sadəcə qarşı-qarşıya. Deməli, üçbucağın bu operatorun, əməlin gördüyü iş qarşı-qarşıya bunları keçirməkdir. Bəs qara dairə nə edir? Qara dairəyə fikir versəz, qara dairə 45 dərəcə sadəcə fırladır. Boz görürsünüz, gəlir düz dayanır ortada. Qara sağda, görürsünüz olaq aşağıda, ağ solda. Deməli, üçbucaq qarşı-qarşıya yerini dəyişir, qara dairə də 45 dərəcə fırladır. İndi bizdə birinci qara dairə olduğuna görə biz bunları 45 dərəcə fırladacağıq. 45 dərəcə fırladanda zolaqlı hissə yuxarıda dayanacaq, ağ hissə aşağıda. Düzdür? 45 dərəcə fırladıram. Qara sağda dayanacaq, qara hissə. Bozdakı solda. Görürsünüz, burada bozdur. Ondan sonra qara dairədən sonra biz bir dəfə də üçbucağın gördük ki, tətbiq eləməliyik. Üçbucaq nə edir bəs? Qarşı-qarşıya yerini dəyişir. Görürsünüz, zolaq yuxarıdadırsa, aşağıda olur. Ağ aşağıdadırsa, yuxarıda olur. Yuxarı ağ, aşağı zolaq olan. Onsuz da bir dənə variant var. A variantı. Və yaxud görürsünüz, bozla qaranın yerində dəyişsəz.
qara solda, boz sağda. Hardadır? Yenə A variantında. 26-cı sualda bilmiş olduq. Keçirik indi 27-ci suala. 27-ci sual sırf tapılması baxımından çətin olsa da, izah baxımından ən rahatıdır. İndi fikir versəz, bu xəttin, fikir verin, düz solunda yanında nə varsa, sadəcə qaralıb, qutardı. Baxın, burada da xəttlərə baxırıq, xəttin düz solundakiləri qaraldırıq. Xəttin solu ağ kvadratdır. Görürsünüz, burada artıq xəttin solu olub qara kvadrat. Bu xəttin solu ağ kvadratdır. Görürsünüz, xəttin solu olub qara kvadrat. Yalnız xəttin solu düz yanındakı oldu. Sol tərəfdən düz yanındakı. Məsələn, xəttin sağına baxın, işimiz yoxdur. Xəttin sağı ilə işimiz yoxdur. Burada da xəttin düz solu. Bu qaral fikir verir sizə. Sağı ilə işimiz yoxdur. Oldu. İndi gəldik. Bu xəttin solunda heç nə yoxdur. Sağı ilə də işimiz yoxdur. Ona görə tərpətmirik. Amma buradakı xəttin solundakı ağ kvadratı qaraltmalıyıq. Qaraldanda da nə alınmalıdır? Baxırıq. D variantı. Deməli 27-ci sualda bildik, keçdik 28-ci suala. 28-ci sualda bu şəkli sağa doğru götürüb güzgə əks edib. Artıq güzgə əksləri məsələsində yaxşı-yaxşı bilməli, öyrənməlisiniz, yekunlaşdırmalısınız bundan işinizi. Görürsünüz, bu ikinci şəkildir, burada da ikinci şəkildir. Bunu sağa doğru güzgə əks edib, fikir verirsə, zolaqlar belə etsə, artıq zolaqlar tam əks formada olub. Oldu. İndi birinci şəklə də baxaq. Görək birinci sual şəklə nə edib. Baxa bilsək təbii ki. İndi birinci şəkli götürürəm. Baxın, birinci şəkil. Bunu da götürüb nə edib? Yenə sağa doğru güzgə əks edib. Zolaqları belə etsə, gəlib belə dayanıb. İndi biz də birinci, ikinci şəkillərimizə yenə eyni şeyi tətbiq eləməliyik. Düzdür? Bu birinci şəkil, bu da bizim ikinci şəklimiz. İndi ikinci şəklindən birinci şəklinin xəttlərinə baxsaq bunların. Bunlar bir-birlərinə ziddirlər də, düzdür, əksdirlər. Ona görə biz bunları fırladanda yenə bu xəttlər bir-birinə əks olmalıdır. Görürsünüz, bunun xəttləri fırladanda gəlib belə dayanacaq. Bu ikincinin xəttləri də belədirsə, belə dayanacaq. Yəni, bunlar bir-birinə zid formada dayanmalıdır. Amma A-da baxın, bir-birindən birləşib. A getdi. B-də də bir-birinə birləşib bu xəttlər belə. Amma bir-birinə əks dayanmalıdır axı. B də getdi. Amma C, D, Y-də xəttlərin hər şeyi qaydasındadır. İndi D-yə fikir verəndə D variantının baxın bu hissəsi fikir versək çox kobuddur da, düzdür. Bizdə bu kəsik hissələri elə deyil axı. Bunlar bir-birinə birləşəndə öz formalarını qorumalıdırlar. Necə ki, baxın, buralarda formalarıyla bağlı heç bir şey dəyişməmişdir. Burada da bunlar bir-birinə birləşirsə öz formalarını saxlamalıdırlar. Amma D variantı kobud olub, ağız hissələri. Ona görə D-ni atdıq. Qalıb indi bir C variantı, bir Y variantı. İndi adicə baxın, təkcə ikinci şəklə baxıram. Ayırıram buradan. İkinci şəklin xəttləri belədirsə, bunu biz güzgə əks eləyəndə artıq nə olmalıydı? Belə olmalıydı. Hər halda olduğu kimi yenə belə qalmazdı. Düzdür, sağa çevirəndə. Görə C-ni də atdıq. Nə qaldı? Y variantı. Bunu da yoxlaya bilərsiniz. Görürsünüz, xəttlər belədir. Artıq sağa çevirəndə belə olmalıdır. Görürük ki, Y variantı hər şey qaydasındadır. Gəldik 29-cu suala. 29-cu sualı götürüb əvvəlcə bir dəfə 90 dərəcə sola fırladıb. Sonra da sağa güzgə əks eləyib. Bu zülm olacağına görə bunu çəkmək sizin üçün problem olacaq. Ona görə mən sizə yenə həmişə elədiyim qısa qayda qazandırıram. Yadda saxlayın ki, bütöv bir fiquru fırladanda biz yenə keçən səfər dediyim kimi, məsələn, şəkil münasibətlərin elə 29-cu sualı falan olmalıdır. Oralarda dediyim kimi bütöv şəkli fırladanda fiqurların bir-birinə baxış tərzi dəyişməz. Buradan hardan bilirəm? Bütöv şəkli fırladıb bunları bir-bir dəyişməyib. Oradan bilirəm ki, fikir versəz, bu düzbucaqlar qara hissələri bir-birinə birləşir. Üçbucağın hipotenuzu həmin küncə baxır. Görürsünüz, üçbucağın hipotenuzu həmin o küncə baxır. Oradan fikirləşirəm ki, bu fiqur nəsə bütövlükdə o tərəf bu tərəfə fırlatmaqla alınıb. Tək-tək fırlatmayıb. İndi nə edəcəksiniz? Necə ki, burada bir-birinə baxış tərzi dəyişməyib qaraların. Eyni şəkildə burada da fiqurların bir-birinə baxış tərzi dəyişməz. Məsələn, qara üçbucaq baxanda təpə nöqtəsi ağ üçbucağın yan tərəfinə baxır. Qara üçbucağın təpə nöqtəsi ağ üçbucağın yanına baxır, ağ üçbucağın yanına baxır.
Amma qara üçbucağın təpə nöqtəsi Y-də ağ üçbucağın yan tərəfinə baxmır axı, aşağıya baxır. Y getdi. Qara üçbucağın təpə nöqtəsi ağ üçbucaqla birləşib B də getdi. Qara üçbucağın təpə nöqtəsi boşluğa baxır, C də getdi. Ona görə görürsünüz, sürətli bir şəkildə biz artıq bir də bütöv fiquru o tərəf bu tərəf fırlatmaqla, yəni qaçaraq cavabı tapa bilirik. İndi qaldı bir dənə A ilə D. İndi A ilə D-yə baxanda fərqlilik nədən ibarətdir? Görürsünüz, bu iki üçbucağa baxanda bu zolaqlı qara üçbucağımızın ağ hissəsi ağ üçbucağa yaxında, düzdür? İndi yenə zolaqlı, baxın, ağ üçbucağın və yaxud da zolaqlı üçbucağın ağ hissəsi ağ üçbucağa tərəfdir. Amma D variantında zolaqlı üçbucağın qara hissəsi, yəni qara üçbucağın qara hissəsi ağa tərəfdir. Ona görə D-ni də atdım. Yəni təkrarlayıram. Burada fikir verdik ki, ağ qara üçbucağın ağ hissəsi düz ağ üçbucağa tərəfdir. Deməli yenə ağ qara üçbucağın ağ hissəsi ağ üçbucağa tərəf olmalı deyib A variantını tapdıq. 29-u da bildik. Gəldik 30-cu suala. 30-cu sualda rahatdır. Görürsünüz, ağdır, qaradır, ağdır. Nələrin sayı çox oldu? Ağların. Ona görə ağ yazıb. Düzdür? İndi qara, qara, ağ. Qaranın sayı çoxdur, qara yazıb. Bu isə qara, qara, qara. Hamısı eyni rəng deyə artıq olub boşluq. Deməli, hamısı eyni rəng olanda boşluq olur. Əks təqdirdə hansının sayı çoxdursa onu qeyd eləyir. Biz də gəlirik, ağdır, ağdır, ağdır. Hamısı eyni rəng deyə boşluq olmalıdır. D doldu deyə, A doldu deyə, C doldu deyə getdi. Qaldı 1B, 1Y. Bax, qazanaq deyə fərqli olan hissəsinə baxıram. Görürəm ki, Y ilə B-nin fərqli olan hissəsi bu hissəsidir. İndi ağdır, ağdır, ağdır. Üçü də eyni rəng olduğuna görə nə olmalıdır? Boşluq. Y-də ağdarıya çəkib, Y-ni atdım. Doğru cavab nə oldu? B variantı. Və təbii ki, 30-cu suala görə bütün ağlar ağ və yaxud da boşluq, nə bilim, hər hansısa bir qayda ilə formalaşdı. Başqa bir sualda bu şəkil olub, tamam başqa qaydalar da ola bilər. Ona görə də şəkil sualları həmin anda, gördüyümüz anda təxmin eləyib, təsəvvürümüzə gətirib, düşünə biləcəyimiz, məntiqlə yaza biləcəyimiz suallardır. Ona görə yaxşı-yaxşı çalışmalıyıq ki, sınaqlarda da düz yazaq, bundan sonra qarşıda gələcək imtahanımızda da. Əsas odur, hal-hazırki vəziyyətdə çox önəmli günlərdən keçirik. Motivasiyanızı maksimum dərəcədə yuxarı tutmağa çalışın. Düzdür, çətindir, olur filan, hərdən təhsil hayında deyilik deyənlər də olur. Amma istənilən halda bunu davam elətdirməliyik. Adicə məsəl üçün 20-ci əsrdən danışmış olsaq, bəzilərinizə demişəm, 20-ci əsrdə təkcə Azərbaycanın 2-ci Dünya müharibəsi illərində 400 minə yaxın vətəndaşı təsəvvür edin ki, şəhid olub, həlak olub. Həmin dövrlərdə əgər təhsil tamamilə dayandırılmış olsaydı, bəlkə də bu günlərə gəlib çıxa bilməyəcəkdik. Və yaxud da əvvəlki əsrlərə baxanda insanlar artıq, yəni demək olar ki, hər gün talan və yaxud hər hansısa bir müharibə, hər hansısa bir itki, ağır günlər içərisində yaşırdılar. Düz dövr o dövr deyil deyə bilərsiniz, amma yəni reallıq budur ki, o dövrlərdə insanlar o çətin vəziyyətdə həmin o şeyləri yaşayaraq, nələrsə görərək konkret öhdəsindən gəliblərsə, biz də maksimum dərəcədə, yəni hazırki vəziyyətə uyğunlaşmalıyıq, davam eləməliyik, nə qədər çətin olsa da. Çətin olanda hər şey eləmək, yəni biraz daha çox məsuliyyət tələb eləyir, amma yenə də bu işi, bir işi çətin deyə görmək daha gözəl deyə düşünürəm. Çünki asan olanı hər kəs eləyir. Qısaca çox uzatmıram. Hər birinizə uğurlar arzulayıram. Görüşərik növbəti dərslərdə. Uğurlar. Hələlik.